Bu arada dünəndən etibarən bir maraqlı video görüntü sosial şəbəkələrdə gözümüzə dəyir, dəyərli izləyicilər. Natiq Qasımovun bu görüntüsü maraqla qarşılanıb. Süni intellektin məhsuludur. Milli qəhrəman Natiq Qasımovun illər öncə əsir düşərkən İtalyan müharibə fotoqrafı Enrico Sarsini tərəfindən çəkilən fotoları süni intellekt vasitəsilə hərəkətləndirilib. Milli qəhrəmanın videosu sosial şəbəkələrdə maraqla qarşılanıb. Qeyd edək ki, Prezident İlham Əliyevin 25 iyun tarixli sərəncamı ilə Natiq Qasımova Azərbaycanın milli qəhrəmanı fəxri adı verilib. Süni intellekt nə gözəl bir şeydir. Fikir verirsiniz, fotolardan görüntülər yaradırlar və bu hal-hazırda sosial şəbəkələrdə, mətbuatda ən çox yayılan görüntülərdəndir, dəyərli izləyicilər.